Frengiz Leman, kim var evde? Benim Temür abim, tekem. Hoş gördü Temür abim. Salam kızım, salam. Salam. Hoş geldin sen. Niye teksen biz? Frengiz kalıcı evden markete gelin. Ne oldu Temür abim? Çayın var kızım? Beli var. Onda bir stekan çay süz getir konaktağına. Otur, yaxşı yaş senden dertte şey. Çoktan da söhbet eləmirik. Yaxşı? Yaxşı. Gözlerim. Nuş olsun. Ay çok sağ ol kızım. Eyleş. Necəsiz, nətərsiz? Nə yaxşı gəldiniz? Heç Temür əmi. Cövdət dedi ki, çoxdan da buradayıq. Gedək bir atagildə görək. Ne yaxşı. Necə rəftar edirsən lan? Maşallah, deyəsən dil tapmısınız. Çox yaxşıdır münasibətimiz. Hər şey yaxşıdır. Tək hər şey əl olsun. Cövdət ne nədir? O Salmanın pulunu qaytardı. Nə Salman? Bilmirəm. Sən özün soruşmuşdun ki. Cövdət maşını satıb gələndə sən demədin ki, neynədin, Salmanın pulunu qaytardın ya yox? Yadına düşmədi. Salman ölüb axı. Deməli ölən Salman həmin qəbir daşı düzəldən Salmandır. Qəbir daşı düzəldən? Yadına düşmədi mi yəni? Yox. Onda mən səni yadına salım qızım. Cövdət maşını satıb gələndə sən ondan soruşdun ki, neynədim? Salmanın pulunu qaytardım. Frengizlə dedi ki, Salman kimdir? Cövdət də dedi ki, qəbir daşı düzəldəndir. Yenə yadına düşmədi qızım. Xeyr, yadıma sala bilmədim. Elə söhbət olub ki... Nədir qızım, mən yalan danışıram. Yox, Temür əmi, Allah eləməsin. Elə demək istəmədim. Yəni, olubsa da mənim yadıma düşmür. Səhv danışdımsa bağışlayın. Ləman, mənim balam. Bu söhbət sənin yadından necə çıxa bilər ki? Biz bu söhbəti eləyəndə sən çıxıb getdin. Çay süzmə yadı ilə getdin. Biz də Cövdəti soru-sual edəndə, o da aradan çıxmağa bəhanə axtarıb, dedi, gedim görüm, qıza nə oldu? İkiniz də qalxdınız yuxarı. 10 dəqiqədən sonra qayıtdınız ki, həkimə gedirik. Yenə yadına düşmədi. Yerli yatağlı ona görə deyirəm ki, yadına düşsün. Xatırlasın, deyərsən, yaxşı? Çıxıb getdiniz həkimə. Getdiniz bir də axşam qayıtdınız. Üzr istəyirəm, qayıdanda dediniz ki, uşaq tələf olub. Bax, o gündən sonra mən fikirləşirəm ki, bu Salman söhbəti nə söhbətdirsə, övladınız sənin həyəcanının bağına getdi. Bu sənin yadından necə çıxa bilər, qızım? Yox, Temür əmi, yadıma sala bilmədim.
Geldiler. Otur kızım Eller. Geldiler, geldiler de. Hoş geldiler. Timur, sen sesin de. Ve Sabil hanı. Tek gelmişsin. Bildi uşaqların geldiğini. Firengiz. Ay can. Cövdet o... Gəzini yandırıp polise düşen de hansa idi? Toyundan bir iki hafta sonra idi de bence. Ha da öyle o vaxtıydı. Bu sen hardan yadına düştü? Demeli sentyabrın evvelleriydi. Siz ne barədə danışırdınız? Kızım, ne barədə danışırdınız? Temur niye onu soruşur? Bilmirəm Firengiz xala. Verin onları aparım mətbəxə. Temur, ne olur? Nasıl olur? Cövdet ne oldu, gelmedi? Ben düşürüp gitti, işi vardı. Onun neymiş işi vardı? Sen canın olup. Vallahi nesi olup? Olup Firengiz olup. Özde indi yok. Çoktan olup. Ben hemşe diyen de, bana inanmırsan. Kız nese dedi? Yok. Kız hiç ne demedi. Dert doğrasında kız hiç ne demir. İyi. Ben deyilə bilirim nasıl olup. Yine başlamışsan köhnü palancı dökmeye. Bəsdir de. Elə bezdirəcəksən, axırda evə gəlməyəcəklər.